Və nəfsi bitəqvallah. Həm sizə, həm özümə ilahi təqvaya riayət eləməyi tövsiyə edirəm. Bir neçə cümədir ki, cümələrimizin ikinci xütbəsində İslam dininin ən ali ibadət forması, ən vacib əməl və onun, yəni namaz və onun fəlsəfəsi, mahiyyəti barədə danışırıq. İnşallah bugün də namazın fəlsəfəsi ilə əlaqəli növbəti söhbətimizdir. İmam Sadiq əleyhissalamdan soruşurlar ki, ağa, Allahı tanımaqdan sonra ən xeyirli iş nədir? İmam cavab verir, Allahı tanıdıqdan sonra heç bir şey namaza bərabər ola bilməz. Allahı tanıdığın ən gözəli, ondan sonra namazdır. Uca Allah Nisa surəsinin 162-ci ayəsində buyurur, وَالْمُقِيمِينَ الصَّلَاةَ وَالْمُؤْتُونَ الزَّكَاةَ وَالْمُؤْمِنُونَ بِاللّٰهِ وَالْيَوْمِ الْآخِرِ Buyurur, namaz qılanlar, zəkat verənlərə, namaz qılanlara, zəkat verənlərə və Allaha və axirət gününə iman gətirənlərə neyniyəcəyik? 3 dəstə, birinci namaz qılan, ikinci zəkat verən, üçüncü Allaha və axirət gününə iman gətirənlərə nə olacaq? Ulaikə sənu'tihim əcrən azimən. Buyurur, onlara əzəmətli mükafat verəcək. Əzəmətli mükafat. O əzəmətli dediyi şeyin Allah bu dünyada nə mən təsvirin verə bilərəm, nə siz başa düşə bilərsiniz. Ki, nə olacaq əzəmətli əcr, əzəmətli mükafat. Amma Allah şərtin qoydu. Birinci şərti nə oldu? Namaz. Birinci şərti namaz. Əzəmətli mükafata çatmağın birinci yolu namazdır. Namazın da əməlləri 3 hissəyə bölünür. Fiqhi cəhətdən, şəri cəhətdən namazın əməlləri 3 hissəyə bölünür. Hansılardır? Rukun, vacib, müstəhəb. Rukun o əməldir ki, onu istər bilərəkdən, İstər bilməyərəkdən tərk eləsən namazda. Namaz batildir. Amma vacib əməli bilərəkdən tərk eləsən batildir, bilmədən tərk etsən batil deyil. Müstəhəbbi isə istəyir bilərəkdən, istəyir bilməyərəkdən tərk eləsən namaz nə deyil? Batil deyil. Mən qunutu məsələn namazımda tutmuram, misal üçün. Və yaxud səcdədə salavat zikr eləmirəm. Bu namazımı batil eləyər? Xeyr. Müstəhəbli tərk eləyirəm. Amma tərk etməsəm daha yaxşı, söz yox. Amma tərk eləyirəm namazı. Məsəl üçün, mənim yadımdan vacib olan bir şey çıxdı namazda. Yadımdan çıxdı. Məsələn, təşəhhüd çıxdı. Təşəhhüd vacibdir. O halda mənim namazım batildir, xeyr. Namaz bitəndən sonra təşəhhüdün qəzasını yerinə yetirəcəyəm. Şəri hökmləri var. Amma rukunu əməldir ki, 5 dənə rukunu var namazın. 5 rukun. Onu istəyirəm, bilərəkdən çıxardım yadımdan. Daha doğrusu bilərəkdən eləməyim, istəmirəm də yadımdan çıxdı, eləmədim. Namaz batildir. Saxla, tezdən qıl. O rukunların içində cəmi bircə kəlmə söz var ki, bircə kəlmə, o rukundur. Namazın o qədər sözü var, ha. Nə qədər söz oxuyuruq namazda. Onun cəmi bircəsi rukundur. Yəni, o bircə sözü ya qəsdən, ya bilmədən tərk etsən, namaz nə sayılır? Batil. Saxla, təzdən qıl. O kəlmə söz təkbirətül ehramdır. Yəni, Allahu Əkbər. Niyyətdən sonra Allahu Əkbər deyir ya. Bax, o rukundur. Onu bilmədən ya bilərəkdən tərk etsən, namaz batildir. Allahu Əkbər ifadəsi ilə namaz başlayır. Niyyəti keçirtdin qəlbindən, ya dilinlə dedin, Allahu Əkbər deməklə namaza başlayırsan. Namazın əvvəlində niyə Allahu Əkbər bilirsiniz? Namazın ruhunu ifadə eləyirsən sən bir kəlmə ilə. Namaz nə üçündüyünü ifadə eləyirsən bir kəlmə ilə. Onun mahiyyətini ifadə eləyə biləcək ən gözəl kəlmə Allahu Əkbərdir. Namaz yəni Allahı hər şeydən uca, böyük və əzəmətli bilmək. Namaz bax bunun üçün. Bunu təlqin eləyir mənə. Əvvəlinci kəlmə ilə təlqin eləyir. Özə deyir o kəlməni yaddan çıxartsan, deməsən namazın batildir. Namazın əsas mahiyyəti, önəmli fəlsəfəsi Allahın əzəmətini bizim qəlbimizə daxil eləməkdir. Allahın əzəmətini. Namazın ilk prinsipi insanı Allaha aşiq eləmək deyil, ha.
Namaz Allah aşiq etmək üçün deyil ilk mərhələdə bizi. Hələ tələsməyək, Allah aşiqliyi filan, Allaha mən çox istəyirəm, ona namaz qılıram, Allah aşiqiyəm deyə namaz qılıram. Yox, bunlar hələ tələsməyin. İlk prinsip bu deyil. Namazın ilk prinsipi Allaha aşiq olmaq deyil. Birinci prinsip Allahın əzəməti qarşısında öz acizliyi başa düşməkdir. Allahın böyüklüyü qarşısında öz təkəbbürü əritməkdir. Namazın ilk prinsipi budur. Əzəmətinə diqqət. Allahın böyüklərdən böyük olduğuna diqqət. Allahın ən ali qüdrət sahibi olduğuna diqqət. Birinci bununla başlamadısa namaz olmayacaq. Niyə namaz ilk olaraq Allahu Əkbərlə başlayır? Məsələn, daha yaxşı olmazdı, biraz yaxşı, belə deyə də, yumşaq ifadə seçərdik. Deyərdik ki, məsələn, Allahu Rəhman, namaz başladı. Allahu Rahim, Allahu Ğafur, Allahu Rauf. Allahın mehriban sifətlərindən birini çəkərdik. Deyərdik ki, Allahu Rəhman, namaz başlayardı. Niyə ilk kəlmədə Allahın böyüklüyündən danışırıq? Və niyə namazda hər əməl bitəndən sonra Allahu Əkbər deyirik? Səcdə bitir Allahu Əkbər, ruku bitir Allahu Əkbər, qunut bitir Allahu Əkbər, qiraət bitir Allahu Əkbər. Hər bitən əməllə o birisinin arasındakı ayrıcı xətt nədir? Təkbir, Allahu Əkbər deməkdir. Niyə? Çünki namazın əvvəlindən axırına qədər, namazın sonu da 3 dənə təkbirlə bitir də. Əvvəli 1 təkbir, axırı 3 təkbir. Namaz bu təkbirlərlə nə demək istəyir bizə? Namaz əvvəlindən axıra qədər bizə bu həqiqəti öyrətmək istəyir ki, Allah hər şeydən böyükdür və əzəmətlidir. Bunu dadızdır ruhuna, bunu qəbul elə, bunu hiss elə, ruhunla hiss elə, ağlınla hiss elə, düşünərək başa düş. Ruhun da Allahın əzəmətindən titrəsin namazda. Heç düşünmüsünüz ki, niyə namazda, məsələn, ağlınıza gəlib? Niyə namazda heç kim üçün keçəcək yoxdur? Bütün vacib əməllərdə keçəcək var. Bütün vacib əməllərdə. Orucda keçəcək var, həcdə var, zəkatda var, cihadda var, xümüsdə var. Hamısında var. Vacib əməllərdə də. Pulun yoxdur, həcc sənə vacib deyil, canın sağlam deyil, oruc vacib deyil, qüdrətin yoxdur, müharibəyə getmə, sağlam deyilsən, müharibə vacib deyil sənə, pulun yoxdur, xümüs vacib deyil, qoyunun, inəyin yoxdur, zəkat vacib deyil, əkinəcək, əkmirsən, zəkat vacib deyil. Bunlar vacibdir, amma müəyyən şərtlərlə. Yeganə namazdır ki, istisna yoxdur, xəstəsən, qıl, onun da forması var. Can yatağındasan qıl deyir. Müharibə gedir, yenə də qıl. Hansı şəraitə düşürsən, düş, namaz tərk eləmək olmaz. Forması dəyişsə də belə namaz qalır. Namazı riayət eləməlisən. Yol gedirsən, təyyarədə uçursan, namaz vaxtıdır, qıl. Elə kresloda otura-otura, üzü istiqamətə qıl namazı. O dərəcədə namaz təkid olunur ki, qılmalısan. Kasıb, varlı, xəstə, şikət, can verən, yoxsul, nə bilim, bunların heç biri fərq eləməz. Çünki namaz ona görə bu qədər istisna tanımır ki, Allahın əzəmətinin yad olunduğu ibadətdir, başa düşürük. Və o yerdə ki, Allahın əzəmətindən söhbət gedir, artıq onun müqabilində heç bir üzrə bəhanəyə yeri yoxdur. Məsələ Allahın əzəmətidirsə, artıq üzr gətirməyin yeri yoxdur. Bir ibadət ki, Allahın əzəmətinə diqqət yönəldirsə, məsələyə gündəmə Allahın əzəməti gəldisə, deyirdə saxla, bütün bəhanələri saxla. Allahın əzəməti yad olunan yerdə sənin xəstə olmağın heç bir bəhanə deyil. Sənin qoca olmağın bəhanə deyil, müharibədə olmağın bəhanə deyil, yol getməyin bəhanə deyil. Şikəstsən bəhanə deyil, yoxsulsan bəhanə deyil. Fikir verin, Allahın əzəməti ön plana keçdisə, yerdə qalan hər şey təfərrüatdır, icra elə, Allahın əzəmətini təqdis elə. Allahın əzəmətinə diqqət yönələn yerdə hər şey susmağa məhkumdur. Hər şey susur və Allahın əzəməti danışır. Allahın əzəmətinə diqqət yönəlir. Namaz ilahi əzəmətin qəlbdə iz qoyması üçün gündəlik məşq prosesidir. Mən namaz qılıram ki, Allahın əzəməti qəlbimə iz salsın. Allah mənim üçün əzəmətli qalsın. Bilirsiniz, nə qədər vacibdir Allahın əzəmətini başa düşmək? İndi izah eləyəcəm bir balaca. Qismət olaydı bu barədə çox danışaydıq, amma qısa da olsa, biraz ola bilər, vaxt çox çəkər. Biraz axır çalışacağım, izah eləyim. Namaz əsnasında insan diqqətini Allahın rəhmətindən daha çox Allahın əzəmətinə yönəldir.
Daha çox Allahın əzəmətinə. Gedirsən rukuya deyirsən Subhan Rabbiyal azim və bihamdi. Gözəldir o Allah ki əzəmətlidir. Mənim Rəbbim əzəmət sahibidir. Gedirsən səcdəyə deyirsən Subhan Rabbiyal a'la və bihamdi. Mənim Rəbbim gözəldir, ucadır və həm də ona məxsusdur. Bax, fikir ver, əzəmətlə yad edirsən Allahı. Qalxırsan səcdədən qiyam halına deyirsən ki, la havlə və la quvvətə illa billahil aliyyil azim. Allahdan qeyri gücü və qüdrət sahibi yoxdur, o uca və əzəmətlidir. Və yaxud da bihawlillahi quvvətihi əqumu və əqud. İlahi, yalnız sənin verdiyin qüvvə ilə otururam, dururam. Yəni, hər yerdə Allahın əzəməti yad edirsən namaz əsnasında. Allahın əzəmətini insan öz gücü çatan qədər duymasa, Allahdan həya eləməyəcək, başa düşürük. Bax, Allahdan həya eləməyin, təqvalı olmağın, günahdan qaçmağın ən təsirli yolu Allahın əzəmətini başa düşməkdir, hiss etməkdir. Demirəm, Allahın əzəmətinin olduğu kimi başa düşəcək. Birdən insana belə bir qüdrət verilsəydi ki, Allahın əzəmətin bir anda olsa başa düşəydi, insanın ruhu parça tikə olardı. Yəni, ruhum onu duya bilib, başa düşə bilmək potensial yoxdur, parça tikə olardı o əzəmətin təsirindən. Allahın özündən qeyri heç kim onun əzəmətinə dözə bilməz. Heç kim Allahın əzəmətinə dözüb taqəti çatmaz. Birdən Allahın əzəmətin bizim zehnimizdə təcəllə olsaydı, biz həmin an məhvə məhkum olardıq, həlak olardıq. Dözə bilməzdik, taqət çatmazdı. Amma gücümüz çatan qədər başa düşə bilirik. İnsan Allahın əzəmətini duymayanda sevə bilməyəcək Allah. Allah sevgisi onun əzəmətini başa düşməkdən keçir. Allahı əzəmətli bilməyən biri onu davamlı sevə bilməyəcək. Bilirsiniz, insan əzəmətli varlığın aşiq olur həmişə. Əzəmətli varlığın. Allahın, bizim, belə deyək də, Allaha olan meylimizin səbəbi nə olub? Sual verirəm sizə. Nə səbəb olub Allaha meyllənmisiniz? Niyə buradasınız, namaz qılırsınız? Niyə? Məsələn, cavablar çox ola bilər. Allah mehribandır deyə. Yaxşı. Allah rəhmandır deyə. Yaxşı. Allahın rəhməti var deyə. Yaxşı. Bizə ruzu verir deyə, bizi yaradıb deyə. Bunlar hamısı yaxşı. Bunlar hamısı Allahı sevmək üçün yaxşı mövzulardır. Amma hər şeydən öncə diqqətimiz Allahın əzəmətində olmasa, Allahın heybətində və sonsuz qüdrətində olmasa, Allahın ruzu verməsi də, rəhməti də, mehribanlığı da axıra qədər bizi onun yolunda sabit saxlaya bilməyəcək. Vallahi saxlamayacaq. İnsan Allahın əzəmətini başa düşəndə ondan əl çəkməyəcək, onu olan meyli birə beş artacaq. Bütün bunlar hamısı Allahın nəzərin, daha doğrusu Allahın bizim nəzərimizdə əzəmətindən böyük olmalı deyil. Bilirsiniz, biz Allahın rəhmətini daha yaxşı necə başa düşə bilərik? Mərhəməti, mehribanlığın necə başa düşə bilərik? Daha böyük olduğunu, əzəmətli olduğunu biləndən sonra. Bax, təsəvvür edin ki, bir adi bir misal deyirəm. Bir, misal üçün, varlı bir insan, çox varlı bir adam təsəvvür edin, milyarder səviyyəli bir adam gəlir, məsəl üçün, bir sadə şəkildə bir iş görür, məişət işi görür. Düşür kəndin içində, məsələn, kasıblarla oturur, durur, çörək yeyir. Biz ona deyərik ki, buna baxıb, nə sadə insandır, nə gözəl insandır, onu çəkərik, reklam eləyərik ki, görün nə gözəl hərəkət eləyir. Amma həmin hərəkəti kasıb bir adam eləsə, bu bizə elə də təsir eləməz. Niyə? Qüdrət sahibidirsə biri, təvazökarlıq eləyə bilirsə, bu daha qiymətlidir. Nəinki qüdrəti yoxdur deyə təvazökarlıq eləyir. Birinin gücü yoxdur deyə heç kimi döymürsə, o demək deyil, o mehriban adamdır. Gücü var cəmaatı döymürsə, bu odur mehriban. Birinin qüdrəti var, yenə də sadədirsə, bu o sadəliyi gözəldir. Biz Allahın əzəmətini başa düşəndə onun rəhmətinə daha çox sığınacaq. İlahi, səni boyda əzəmət sahibi ki, rəhm etməsən bizə, sənə heç kim məhkəmə qura bilməz. Sən bizə lütf eləməsən, neymət verməsən, kimsə səni sorğu-suala tuta bilməz. Niyə ruz vermirsən bəndövə? Kimsə səni məhkum eləyə bilməz. İlahi, sən o varlıqsan ki, heç kimləri çatmaz səni tutmağa, həbs etməyə, səni cəza verməyə. Amma buna rəğmən bu əzəmət və rəğmən mehribansan. Onda bax, mehribanlığı daha rahat başa düşür insan.
Biz Allahın rəhmətin, mehribanlığın qiymətin o zaman düzgün başa düşə bilərik ki, Allahın əzəməti barədə düzgün təsəvvürümüz olsun. Mübarək Ramazan ayının gündəlik dualarını oxuyuruq. Hamınız əzbərləmisiniz. Məscidlərin hamısında oxunur. Birinci nə deyirik? Ya Aliyyü ya Azim. Sonra deyirik, Ya Qafuru ya Rəhim. Birinci deyirik ki, ilahi, sən əlisən, yəni ucasan və sən əzəmət sahibisən. Sonra deyirik, ey bağışlayan və ey rəhim olan. Yəni sənin bağışlamağın və mehribanlığın əzəmətindən dolayıdır deyə, əzəmətinlə yanaşı gələndə daha qiymətli olur. Allahın ucalığın, qüdrətin və əzəmətin hiss eləmirsənsə, onun rəhməti sənə adi gələcək. Rəhmətindən sui-istifadə eləyəcəksən. Niyə Allahın rəhmətindən bəndə sui-istifadə eləyir? Çünki rəhmətin yanında əzəmətin tanımayıb deyə. Niyə rahat günah eləyir Allahın rəhmətindən sui-istifadə eləyir? Çünki əzəmətin başa düşməyib. Allahın böyüklüyünü anlamayıb. İnsan Allahın nə qədər əzəmətli bilirsə, bildiyi qədər də Allah qarşısında məsuliyyətli olacaq. Nə qədər Allah sənin üçün əzəmətlidirsə, bir o qədər məsuliyyətin var. Sənin Allaha əzəmətli bilməyin məsuliyyətindən bağlı, məsuliyyətə bağlıdır. Nə qədər Allah qabağında məsuliyyətlisən, o qədər də Allaha çox əzəmətli bilirsən. Mən əgər məsələn günahdan çəkinə bilmirəmsə, səbəbi sadədir. Sadədir. Allahın əzəməti, böyüklüyü mənim nəzərimdə məni günahdan çəkindirəcək həddə deyil. Allah əzim deyil mənim üçün. Başa düşdünüz? Buna görə rahat günah eləyirəm. Allah əzim deyil mənim üçün ki, rahat günah eləyirəm. Kim ki Allahın böyüklüyü və əzəmətinə diqqət eləmirsə, Allahın dinində, şəriətində oyuncaq kimi eləyəcək özünə. Bugün əzəməti olmayan bir Allah modeli yaradırlar. Bir Allah yaradılır, şəriəti yoxdur, əzəməti yoxdur. Ucalığı yoxdur Allahın, fikir verirsiniz. Bəzilərinin təqdimatındakı Allaha diqqətlə fikir verin, bunu duyacaqsınız. Allahın hörməti yoxdur, əzəməti yoxdur. Mehribandır, rəhmətlidir, amma əzəməti yoxdur. Belə Allah, üzr istəyirəm, insanı heç vaxt ucalda bilməyəcək, çəkindirə bilməyəcək günahdan. Çünki əzəməti olmayan Allaha qarşı insan çox cürətkar olacaq. Cürət eləyəcək. Şəriət hökmləri var, bunu belə elə, dəstəmazı alanda qolvu belə al, 2 dəfə belə yu, üzvü belə al, yu, məhsi belə çək, onu belə eləmə, bunu eləmə. Çox adamlar hiss edirəm, baxırsan qıraqdan ki, üzümüzə deməsə də narazıdır bunlardan. Bu qədər şey olar, bunu belə elə, bunu nə deyə belə, hər incəliyi var, orada belə eləmə, burada belə elə, buna belə baxma, onu ayağı belə qoy. İnsan istəyir içindən desin ki, bunlar boş şeydir. O boş şeyi didizdirən şey bilsin nədir? Onun üçün Allahın əzəməti yoxdur deyə. Bu şəriət hökmləri hamısı bizə hər an Allahın əzəmətli olduğunu başa salır. Hər anında, hər detalında. Mən dəstəmaz alanda Allahın əzəmətini duyuram. İlahi, sən əzəmətlisən. Sənin üçün dəstəmaz alıramsa, sən deyən kimi almalıyam. Öz istədiyim kimi yox. Belə oldusa batildir. Bəli, batildir. Qurulan tezdən al. Bu Allahın əzəmətinə hörmət qoymaqdır. Allahı Allah kimi qəbul eləməkdir. Yoxsa ki, elə öz başına, əşrəhimdir də Allah, mən necə gəldi də olsa olar. Ya bu üzrəm Allahın hörməti yoxdur. Belə Allahın əzəməti olmur. Namaz Allahın əzəmətinin insan şəxsiyyətinə axması üçün bir kanaldır. Allah özü ilə bizim aramızda bir kanal yaradıb, yol yaradıb, namaz qoyub onun adını. O namaz vasitəsilə Allahın əzəməti bizim ruhumuza axır. Onun əzəməti qabağında əyilirik, əriyirik. Təkəbbürümüz əriyir, nəfsimiz əriyir. Allahın əzəməti qarşısında öz gücsüzlüyümüzü başa düşürük namazla. Fikir verin, namazda dayanırıq, deyirik Allahu Əkbər, başlayırıq qiyamda sözlər deməyə. Dedikcə başa düşürük ki, yox, bu Allahın qabağında ayaq üstə dayanmaq olmaz. Allah, getdik Allahu Əkbər rükuya. Rükuda Allaha təqdis eləyirik. Deyir, yox, ruku da bəs eləmir. Qalxdıq rukudan, getdik səcdəyə. Fikir verin, sanki Allahın əzəmətinin təqdisindən doymur insan namazda. İlahi, sənin qabağında qiyamda danışıb söz demək bəs eləmir, ruku eləməliyəm. Ruku da elədim, bəs eləmədi, səcdə eləməliyəm. Alnım dəyməlidir sənin huzurunda yerə. Səni kim əzəmətli Allahın huzurunda dəyməsə bu alın, kimin qabağında bəs dəyəcək yerə? Ona görə namaz insanın Allahın əzəməti qarşısında
əriyib yoxa çıxması üçün deyil ha. Belə başa düşməyin ki, namaz insanı əridib yoxa çıxardır. Xeyr, insanı namaz əridib yoxa çıxartmır. Namaz insanın Allahın əzəmətinə bağlanıb özünün də əzəmətli olması üçündür. Namaz Allah əzəməti qarşısında səni əyirsə, əstəğfurullah, sənə zillət dolu giyindirmir ha, əksinə səni daha da əzəmətli eləyir. Namazda bir qəribəlik var. Allah qabağında əzilirsən, əzilməyindən əzəmət tapırsan. Çünki ən böyük əzəmətin qəbul eləyən özü də əzəmətli olmağa başlayır. İmam Əli niyə o qədər əzəmətli adam idi? Niyə bugün də 1400 ildir o kişinin əzəməti dillər əzbəridir? Niyə? Çünki hamıdan çox Allahın əzəməti qarşısında əzilmişdi. Hamıdan çox Allah əzəməti qarşısında zəlil idi. Hamıdan çox başa düşmüşdü. Peyğəmbər istisna ki, Peyğəmbər əleyhissalam, bütün imamlarımız hamıdan çox başa düşmüşdülər ki, Allahdan qeyri güc və qüdrət sahibi yoxdur və onlar Allah müqabilində bir heçdilər. İnsan bunu başa düşəndə özü əzəmətli olur. Həzrət Əbəlfəz ağanı Kərbəla şəhidlərinin içində ən çox sevirik. Ən çox sevdiyimiz adamdır. Sizcə nəyinə görə oturub düşünmüsünüz? Diqqətlə baxsınız qəlbinizə, çox danışmışıq o ağa haqqında. Deyirik, çox mehriban adam olub, haqsevər adam olub, uşaqlara necə dəstək verib, dəyər verib, İmam Hüseyni necə çox istəyib, Allahı necə çox sevib. Bütün bunların hamısının yanında bizim onu sevməyimizin əsas bir faktoru var, əzəmətli kişi olub. Əzəmət. Bizi Əbəlfəz ağaya aşiq eləyən onun başqalarından seçilən əzəmətə malik olması olub. Əzəmətidir ki, hətta haqqında çox eşitmədən belə qəlbimiz adı çəkiləndə riqqətə gəlir. Əlinin adı gələndə insan elə bil, nə bilim, dağa dönür rəyimiz ki, nə boyda Mövlamız var bizim, nə əzəmətli kişini bizə imam təyin eləmisən. Necə sevinir insan, şad olur ki, belə əzəmətli kişi mənim imamımdır. Onun imamlığı ilə fəxr eləyirəm mən. Onun mənə Mövla təyin olunması ilə mən fəxr eləyirəm. Niyə? Əli səxavətli idi ona görə. Əşrə o qədər səxavətlilər olub ki. Əli zahid idi ona görə. O qədər zahidlər olub dünyada. Bunların hamısını birləşdirən bir dəyər var idi. Əli əzəmətli kişi idi. Əzəmətli, əsalətli, qürurlu, özünə dəyər verən, hörmətli. Heç kim onun hörmətini əlindən ala bilməzdi. Bu idi bizi o Əliyə aşiq eləyən. İnsan əzəmətli varlığa aşiq olur həmişə. Namaz da bizi əzəmətli Allah qabağında əyir ki, özümüz əzəmətli olaq. Özümüz də izzətli olaq. İzzətli Allahın qabağında əyilməlisən ki, başın həmişə izzətli olsun, uca olsun. Namaz insanın Allah qabağında əzəmət tapması üçün, əzəmətin huzurunda səcdə eləyib özünün əzəmətli olması üçündür. Namaz insana öyrənir, namaz insana bizim hamımıza öyrədir ki, təlqin eləyir. Hər gün bizə təlqin eləyir ki, ucuz olma, balaca adam olma, yüngül adam olma, dəyərsiz adam olma, hörmətsiz adam olma. Elə eləmə tez sata bilsinlər, ala bilsinlər səni. 5 manat pula görə heç vaxt mənliyi satma, izzəti satma, şərəfi satma, kişiliyi satma, qiriyyəti satma, əzəməti satma, əsaləti satma, qüruru satma. Və bunların hamısını bizə hər gün təlqin eləyən namazdır. Ona görə bugün din yaradırlar İslamda, namazsız İslam. Əşi namaz deyir, o uydurmadır deyir onlar hamısı. Elə Allaha tərəf üzü tut, nə Allah sənə çox istəyirəm. Yox, nə çox istəyirəm, sən Allah qabağında səcdə etmirsənsə, onun əzəmətin o səcdə ilə təqdis eləmirsənsə, ruhuna necə hopsun sənin Allahın əzəmətli olmağı? Namaz bizə təlqin eləyir ki, sən əzəmətli bir Allahın bəndəsisən. Əzəmətli Allah bəndəsin yüngül görmək istəmir. Əzəmətli Allah bəndəsin dəyərsiz, qiymətsiz görmək istəmir. Satılıq mal kimi görmək istəmir. İstəyir necə özü əzəmətlidirsə, bəndəsi də qiymətli olsun. Əzəmətli olsun, satılmasın heç nəyə. Quranı oxuyanda insan başa düşürsən ki, Quran-ı Kərimə diqqətlə oxumusunuz. Heç olmasa tərcüməsini oxuyanda bir dənə baxın, Quran-ı Kərimin ruhu nədir sizcə? Adama nə ötürür Quran? Quranı oxuyanda insan Allahın təkəbbürünü başa düşür, əzəmətini başa düşürsə. Çoxsu gözləyir ki, Quran oxuyanda bizə Allah necə danışmalıdır. Bəzilərinin dinlərindəki təqdim olunan Allah belədir də, qurban olaram sənə, başva qapaz vursalar da, yazıqsan sən. Yazıq adam yetişdirir bəzi dinlər. Bəzi əqidələr yazıq adam yetişdirir. Bugün də bir din modeli yaratmaq istəyir.
İnnellezîne yestekberûne an ibadeti seyedhulûne cehenneme dâhirin. Buyurur, Uca Allah buyurur ki, kim mənə ibadət etməyi öz təkəbbürünə sığışdırmayanları mən Allah zəlil olaraq cəhənnəmə daxil eləyəcəyəm. Sözə baxın. Allaha ibadət etməyi təkəbbürünə sığışdırmayanları, şərti var ha. Bir var adam ibadət eləmir, ibadətin mahiyyətini başa düşməyib. Və yaxud da istəyir ibadət eləsin, hələ özün hazır görmür, başqa düşüncələr ona mane olur. Bir də var ki, təkəbbüründən eləmək istəmir ha. Yəni baxır, deyir, mən kimdir ki, Allah mən ona ibadət eləyim? Özünə sığışdırmır ibadəti. Allah da nə deyir onun haqqında? Deyir, kim ki Allaha ibadət etməyi təkəbbürünə sığışdırmırsa, Allah onu zəlil halda cəhənnəmə daxil eləyəcək. Zəlil halda. Burada fikir verirsiniz Allahın əzəmətini. Görürsünüz, Allah öz əzəməti ilə lağlağı eləyən bəndələrinə necə danışır? Allah əzəmətli Allah deyə onu belə qəbul eləmək lazımdır. Yoxsa ki, elə hamını bağışlayacaq. Yox, gördünüz nə dedi? Dedi, o adamlar ki, təkəbbüründən mənə ibadət etmək istəmirlər, onları zəlil halda, o zəlil də nədir mən bilmirəm, cəhənnəmə daxil eləyəcəyəm. Yəni, sən kimsən Allahın əzəməti müqabilində özü təkəbbürlə aparırsan? O adamlar bağışlanacaqlar ki, Allah hüzurunda Allahın əzəməti ilə dik-dik dayanmayıblar heç vaxt. Təkəbbürlə dayanmayıblar Allah qabağında. Allahla Allahlıq eləməyiblər. Allah müqabilində öz bəndə olduqlarını başa düşüblər. Günahkar olsalar da başa düşüblər. Allahın əzəmətini anlayıblar. Onun qabağında özlərinin bir heç olduğunu başa düşüblər. Və bu adamlar, mən ümid edirəm ki, gezi tezi bağışlanacaq. Amma o adamlar bağışlanmayacaq ki, bir dəfə də olsun Allahın əzəmətindən bədəni titriyib deməyib ki, ilahi, mənə bağışla. Mən sənin qabağında qiyamətdə neyniyəcəyəm? Quranda ayələr vardır, o günü yada salıb qorxarlar. O günün xatirəsindən qorxarlar. Yəni, qiyamət yadlarına düşəndə qorxarlar, titriyərlər. Vay o gündən ki, insan qiyamət də yadına düşəndə vecinə deyilə, Allahın əzəmətini başa düşmür, hiss eləmir. Onun üçün oyuncaqdır, lağlağıdır hər şey. Elə bil, burada Allah rəhməti ilə rəftar eləyib, əzəmətini çox hiss elətdirməyib ona deyənə, başa düşmür. Elə bilir, elə hər yerdə belə olacaq. Qiyamətdə Allahın əzəməti cilvələnəndə, qəbirdə Allahın əzəməti cilvələnəndə, onda biz torpağı götürüb başımıza tökəcəyik ki, ilahi, biz kimi ilə lağlaq eləmişik? Biz kimə qarşı belə laqeyd davranmışıq? Biz kim baxa-baxa günah eləmişik? Və namaz onun üçündür ki, adama təlqin eləyir ki, başa düş, əzəmətli Allah baxır sənə. Böyüklərdən böyük Allah baxır sənə. Ən böyük qüdrət sahibi olan Allah izləyir səni. Onunla oyun oynama. Təkəbbürünlə Allahla lağlaq eləmə. Diqqətli ol Allaha qarşı, əzəmətin həmişə üstün bil, Allahdan böyük heç nəyi hesab eləmə, Allahın sonsuz qüdrəti müqabilində özünü əliboş hesab elə. Allahın verəm öz rəhmət və cəlalı xatirinə Allah bizi Allahın əzəmətin duyan, hiss eləyən namaz qılanlardan qərar versin inşallah. Bismillahirrahmanirrahim.